Salam, hörmətli televiziya tamaşaçıları. Mən aparıcınız Cüttəpik Daldalayevin təqdimatında Sürhülü TV-də Mızqoyan verilişi yenidən efirdədir. Bizim bugünkü mövzumuz nəqliyyat vasitələri olacaq. Yəni, bilirsiniz, rayonlardan Bakıya, Bakıdan rayonlara müxtəlif minik vasitələri çıxır və sizin seçiminiz hansılardır? Və müxtəlif tipli nəqliyyat vasitələri var. Balaca marşrutlar olsun, böyük avtobuslar olsun, bunların keyfiyyətindən, onların rahatlığından, hansı sizə sərf elədir, ondan danışacaq. Bugünkü gün proqramımızda Hamlet bəy qonağımızdır. Biz üzümüzü Hamlet bəyə tuturuq. Salamlayırıq Hamlet bəyi. Salam aleyküm Hamlet bəy. Necəsiz? Salam aleyküm adaş. Mən də sizin hamınızı salamlayıram. Adaş, proqram super. İşıqlar zaten normal diviziyaya. Hamlet bəy, xahiş edirəm. Keçən proqramda bu barədə danışmışsınız. Təkrar olmasın, xahiş edirəm. Bilsən adaş, mən tez-tez proqramlara zada gedirəm. Ona görə qarışdırdım var. İndi baxma, tez-tez çağırırlar proqramlara zada. Ha bu yaxınlarda ha bu səsə də getmişdim. Düz yer tuta bilmədim amma çıxış elədim də adaş. Ona görə biraz qarışdırdım bayaq. Bizim verilişimizin ənənəvi qonağı Diləfruz müəllim müxtəlif səbəblərə görə bu gün proqramda iştirak etmir. Bir dəqiqə. Bəli, indicə xəbər aldım. Biz Diləfruz müəllimə canlı bağlantı eləyəcəyik. Diləfruz müəllim, bizi eşidirsiniz? O hal-hazırda Bakıdadır. Görək biz onunla əlaqə saxlayıb. Diləfruz müəllim, salam. Xoş gördük Daldalı müəllim, xoş gördük. Nə hava var səfik? Necədir vəziyyət? Nuralarda olursun ki, atandı. Mən məsəl üçün bugünkü gündə hamınızı salamlayıram yenidən. Çox gözəl bir mövzuya toxunursunuz. Çox qlobal bir mövzudur bu mövzu. Mən də verilişin gedişatında öz fikirlərimi səsləndirəcəm sizlərə. Və yaxşı ki deyən bu sosial şəbəkələr var. Bu Skype vasitəsilə mən sizi verilişə canlı bağlamışım. Hələ ki bu qədər vaxtımı dondururam, bəli. Hamlet bəy, siz bu barədə nə deyə bilərsiniz? Yəni sizin seçiminiz hansıdır? Balaca marşrutlar yoxsa böyük avtobuslar? Adaş, mən bu barədə çox şey deyəcəm. Mənim seçimim əlbəttə ki böyük avtobuslardır. Bugünkü proqramda mən sizə avtobusun üstünlüklərindən danışmaq istəyirəm adaş. Karoçi, indi mən bir dənə tema danışım da sizə. Biz avtobusda gedəndə onsuz da veşni təkərin üstündə gedən adamlar olmuşuq adaş. Yəni çətinliklər görmüşük də. Avtobusda veşni biz getmişik lojada. İndi cavan oğlanıq deyib basırdılar bizi lojaya. Lojada getmək elə pis şey deyil, prosto baxma da, Bakıya ən gec sən çatırsan da, indi bir dənə tutdun teman, qabaqdakı biraz tez çatır, sən biraz gec çatırsan, bir dəfə yanında bir dənə sort oturub qayıdıb deyir ki, adaş, mən Bakıya birinci çatacam deyir, şoförə deyir, daldala girəsən Bakıya, Bakıya çatasına yaxın həblə Michael Jackson teması yoxdurmu, həblə daldala girmiş ha kişi Bakıya, sən fikirləş də adaş, qaraçı lojada otururduq biz, oturan kimi bluetooth-u açıb başlayırdıq, indi divizyen eləməkdə, indi abına baxan indi heç kəs deməsin var, mən eləməmişəm deyə, indi o eləməyən oğlan yox da kişi, yox adaş, indi eləməyən yoxdur da. İndi baxma da kişi, o buydu yolda darıxacaqsan, nə aracaqsan, ya, bezdik eyni temalara baxmaqdan, nə qədər olar, ya, Coşkunla Rafaeli bütün əzbərləmişdi ha kişi. Bir ara Bakıya çoxlu gedib gəlirdim var, ya, bir dəfə, iki dəfə, üç dəfə, gəldim evə, baxdım, gördüm, paxan şeyə baxırdı, televiziyada onların konsertinə baxır. Dedim, indi bax, filan şutka deyəcək indi. Deyir, hardan bilirsən, ha kişi? Dedim, necə bilməyim, o qədər yol, get, gəl, get, gəl. Coşkunla Rafaelin bütün temalarını üçə, bu da əzbərə bilirəm də. Qaro ki, indi yolda indi bluetooth-u açırdım. Bluetooth-un adını da bilsən nə yazırdım. Hani hansı Sideniyada otursam, onun nömrəsini yazırdım. Adətən mən lojada oturduğum üçün yazırdım, ismi lazım deyil, baş harfi lojadakı Hamlet. Yazırdım ki, indi biraz məxfiliyi qorusun da, adaş. Bir bluetooth-u axtarışa verirdim, məzəli adlar gəlməyə başlayırdı, belə bir dənə spisok düzülürdü. Baxırdım adlara, yazır ki, gecələr qaranlıq əladır cavanlıq, balam sonsuz ölərəm onsuz, eləmə naz gələr qapaz deyə bluetooth mu olar, ha kişi, ha bu nə adlardır qoyubsuz. Hələ sonra nə bilim, nömrə qoyanlar zad olur da, indi temalar çox olur da, adaş. Nəsə olanın içində bir dənə istərsiniz, axtarışda bir dənə milaşka tapırdın da, belə. Həblə şığını həblə W ilə yazan milaşka tapırdın, özünü hazırlayırsan adaş. Girib zametkaya yazırsan ki, Mojna Svami Paznakomitsa. Yəni, onlar mı var ya sizlə tanış olmağa kimisindən? Yazıb onu həblə ürək işarələrə bəziyib göndərirdin var ya həminki milaşkaya. Bir daha baxırsan adaş, yanındakı Rojanın telefonu işıqlanır. Deyirsə, adaşa baxsana,
Nə ağarırsan ha kişi sən, nə ağarırsan? O da qayıdıb deyir ki, var, indi abı telefonu ataşdı, qızdan almışam, bir dənə qızdan almışam, ataş orada qalıbdı. Dəyişdə kişi, indi mən niyə ümidlərimlə oynayırsan, var ya? Bəlkə mən Milaşka ilə danışasıydım, eləsiydim, indi yəni elə temalar Vita'da ola bilməz, adaş. Vita balacadır da, amma avtobusda əvvəl temalar çox olurdu. Yəni mən hələlik ki bu qədər danışıram avtobus haqqında, sonra yəni əlavələrim olacaq kişi. Bu qədər. Diləfruz müəllim, Hamlet bəyin bu fikirlərini eşitdiniz. Bəs siz nə deyə bilərsiniz bu barədə? Buyurun, sizin fikirləriniz də maraqlıdır. Mən niyə Vita deyəm? Mən ona görə Vita deyəm ki, Vita çox əyləncəli və maraqlıdır. Çox həyəcanlıdır həm də ki. Məsələn, o səhət tezdən gəlib evdə qapının ardından götürür səni, götürür. Oturursun, götürür. Sonra başlayırsın yavaş-yavaş gəzmə. O küçə sənin, bu küçə mənim. Döngələrə girir, o yana girir, bu yana girir. Səndə də maraq oyanır. Yəni bir həyəcanlı olursun ki, görəsən kim gələcək, görəsən götürür qız oturacaq mı yanıma. Bəlkə oyuna tarixsə də ola bilər. Elə o vaxt bir lamp elə link kimi bir dayı gəlib yanıma oturmayım. Bütün əsər sistemi pozdur. Dilxor oluyorsun. Deyirsən, abi niyə qədər? Abi niyə qədər? Mənim yanımda al, kimdir gəlib oturayım, mənim başım çıxmayayım. Böyle dilxor oluyorsun bir tərəfə, böyle küncədə sıxışıb, daha məcbur gedirsin. Amma mən məsəl üçün nə də olmasa Vitanı çox bəyənirəm, çox dəstəkləyirəm. Çox gözəl bir şeydir. 10 manata 2, 10 dənə manat. Qapının ağzından götürür, qapının ağzına çatdırır. Hava yerə mən niyə bir dəki bakılarda taksiyə pul verməliyəm xalqın taksinə? Ha, adama deyən ola ha. Proqramın bu məqamında mən telefon nömrələrimizi xatırlatmaq istəyirəm. Aşağıda gördüyünüz nömrələrdən bizimlə əlaqə saxlaya bilərsiniz. Görürsünüz, bizə zəng gəldi. Bu kimdirsə nömrəni deyən kimi zəng vurur. Cavab verirəm. Alo? Mələm mələki. Salam mələkim. Sürhü TV-mi? Bəli. Mən mövzu ilə bağlı zəng vurmuşdum. Aha, buyurun. Əli bəyli, avtobus neçədə çıxır? Qardaş, bura vağzal deyil axı. Bura studiyadır, Sürhü TV-dir. Xahiş edirəm, belə şeylərə görə bizi narahat eləməyin. Olur belə şeylər, bu keçən proqramda da olmuşdu. Verilişin bu məqamında mən başqa bir mövzuya toxunmaq istəyirəm. Bildiyiniz kimi bütün dünyada, eləcə də ölkəmizdə siqaretlə və müxtəlif xəstəliklərlə bağlı müxtəlif sosial çarxlar, kamu spotları çəkilir. Biz də Sürhü TV olaraq bu mövzuya biganə qalmadıq. Və sözü çox uzatmadan sizləri bizim hazırladığımız sosial çarxa, kamu spotuna baxmağına dəvət edirəm. Gəlin baxaq. Hər şey illər əvvəl başladı. İlk vaxtlarda ondan elə də çox istifadə eləmirdim. Amma sonradan daha da çox istifadə etməyə başladım. Buna görə bütün dostlarım məni atdılar. Tək qalmışdım. Heç biri yanında məni istəmirdi. Bundan sonra daha ağır zərbə də istəyirdim qızdan gəlir. O da sırf buna görə məndən uzaqlaşdı. Aylarla özümə gələ bilmədim. Bu vaxtlarda ondan daha da çox istifadə elədim. Ondan uzaqlaşmaq üçün bəzi vasitələrə də əl atdım, amma xeyri olmadı. İndi isə çox peşmanam. Amma bilirəm ki, ondan əl çəkə bilməyəcəm. Önümüzdə hər 10 kişidən 9-u sürüdə sarımsaq gereyindən fazla kullanıyor. Lütfən sarımsaq gereyindən fazla kullanmayın. Arkadaşlarınızı bırakmayın. Sarımsağı bırakın. Çox üzr istəyirəm mən bu sosial çarxa görə, hər birinizdən üzr istəyirəm. Bu nədir axı vermisiniz? Bayaqda mən də deyirəm, nəsə ciddi bir şey deyəcəklər burada. Bir dəqiqə gözlə, adaş. Ha, bu ciddi bir şeydir, adaş. Ha, bundan ciddisi varmı, ya? Sən indi cəmiyyət içində olmayıbsan, bilmirsən, adaş. Sarımsağı qədərincə yemək lazımdır, var, yoxsa iynə dayanmaq olmur, ha, kişi. Doğrudan deyirəm.
Ha bu videodaki adaş ne garip bilmirəm ni cəmat sürhüyə sarımsaq töküb yiyir də. Ha bu sarımsağa sürhü mü töküb yiyib? Ne garip ona görə yəqin cəmat qaçır. Mən deyirəm nəzərə alına kimi normasında yemək lazımdır. Yoxsa adamın ağzından çaylağı niyə gəlir var ya? Olan şey deyil əblə. Nəzərinizə çatdırmaq istəyirəm ki, bizim SMS nömrəmiz 034 aktivdir. Siz ürək sözlərinizi, təkliflərinizi, iradlarınızı bu nömrəyə yaza bilərsiniz. Məni qınırsınız, mən Vita deyirəm deyə. Vita niyə deməməliyəm ki? Bax, məsələn, evdə oturursun, götcək. Karasevdəyə baxsın, ikinci günləri. O Nihal'dır ya, Nihal'dır. Emir yok mu? Emir. Ya aman Emir ha o da. Neyse, benim dedim odur ki, yani evde otur için bir de baksın görsün ya, Vita kapıya gelirdi de. Götcek, beşini bir şeyini koysun. Özü otur için götcek. Naşkı takıp telefonu kabağa koyup tezden Wi-Fi'ye koşulup nereden kalmıştınsa karasevdeye baka baka gidiyorsun. Bəli, çox gözəl. Yəni Wi-Fi zona da var içində. Necə lazımdırsa. Özün daha istəyir sonra Karasevdadan sonra saat 12-dən sonra nə istəyirsən? Bax, pis bir şeylərə də baxa bilərsən. Kimdir səni qanan, kimdir səni güdən? Çox sağ olun, Dinafruz müəllim. Çox sağ olun. Wi-Fi var deyə mən məsəl üçün dəstəkləyirəm. Vitanı çox gözəl Vita. Bəli, mənim seçimim var. Adaş, avtobusdan danışırıqsa Kürdəmiri qeyd eləməməli olan şey deyil də, özünüz bilirsiniz də. No Vitalar o Şamaxı yolu gedirlər də, əblə-əblə yollar. Baxmadı, ola biraz qorxuludur, risklidir. Amma Kürdəmir yolu, adaş, özünün gözəlliyi var. İndi mən biraz ondan danışmaq istəyirəm. Adaş, Kürdəmirə gəlib avtobus eləyib əblə çatır var. Çatandan sonra istərsiniz, o lojada olur da, indi qaqaşlar olur da. Olan içində bir nəfər, hələ fikir versən, ayaq yoluna birinci kişilər düşünəmişə. Qadınlardan əvvəl birinci kişilər düşünəyib, yəni onların işi daha tezdir də, yəni siqaret saat çəkməyə görə də, adaş. O həminki qaqaşı görsən, o cığır yoxmu sideniyalar arasında cığır? O bir dənə düşmək düşür var, əblə-əblə deyəmalarına. Adaş, nə ağırsan, ayaq yoluna gedirsən de, qaqaşı görsən, elə bilərsən, Oscar almağa zada gedir var. O həminki qaqaş əblə düşən arada, o avtobusda da veçli şey temalar gedir de, İzzətin ya da Xumar Qədimovanın mahnıları gedir de orada. Ona düşən arada əblə bir dənə söz atır ki, adaş, bir dənə var ya, hamı yatdı bir abi İzzət oyaqda kişi. Deyənə qaqaş elə bilir ki, avtobus ölürmü də gülməkdən. Amma halbuki vinimaniya verən yoxdur ya qaqaşa. Nəsa qaqaş düşür, gedir işinin dərinin dalınca. Nə danışmaq istəyirəm, Kürdəmirə gəlib çatdın da, daş, hər şey spakonu normaldir. Kürdəmirə gəlib çatdın, bilə oturursan o kafedə, işləri qızadı qutarıb. Nə zəng vurub demək istəyirsən ki, adaş, çatdıq demək istəyirsən də, yəni Kürdəmirə çatdıq. Bilə bir dənə zəng vurub, qulağını qaparıb, bilə çal deyən kimi gətirib qabağına çayı tıxıyır bir dənə. Deyirsən, adaş, nə ağırırsan, ey? Hələ bir dənə yanında sinikes gətirir. Sinikesə baxsan, həvlə dayanıb sinikes. Deyirsən, adaş, ha bu sinikesi götürsən, ey? Mal lazımdır, ey? Gül kimi evdə pişən şirniyyatlar var. Onlarla içəsiyəm də bu çayı. Sinikesi sardı götürdürürsən, adaşa. Yəni, dimağa istəyirəm sözüm ondan ki, adaş. Cəmaat rastişka ilə böyüyəndi. Biz Kürdəmir çayıyla böyüyən uşaqlar olmuş, adaş. Yəni o çayı içməsən, o yolu gedə bilməzsən. Elə bir dənə qaydası var. Yəni orada oturub belə Çay dediyinsə o çayı gətirib qoyacaq qabağına. Çaykovski əsərlərindən zaten danışsan, cüt-cüt gələcək çaylar. Yəni Kürdəmir çayı vajnində içməlisən ondan. Yəni başqa yerdə bu şeyi görə bilməzsən. Kürdəmir çayını içən bilər adaş onun ləzzətini. Hamlet müəllim, nəsə əlavəviz var bu barədə? Adaş, indi mən bir dənə həblə-bilən tema danışmaq istəyirəm. Aha. Bir dəfə Bakıya gedirik, nənəmlə mən. İndi o vaxtı Bakıya çox gedirik də. İndi nəsə Malazada görə gedirik. Axşam vaxtıdır avtobusda. Qaraç, avtobusda bir mən varam, bir nənəm var. Bir dənə arvadlı yaşlı qadın. Bir də bir dənə dayı var. O dayı əvvəlcədən keçib lojada oturubdu. Dayı da Zalatoy kalsiyum içmişdi, nə içmişdi. Bir dənə var ya, ayaq yeyi ilə spirt qarışanda bilsən nə effekt verir adaş. Da dayanmaq olmur da, dayı ultra bənövşəyi şualar saçırdı dalıca. İcdan dayanmaq olmur deyə. Qaraç, dedim var ya, bu dəfə lojada oturmuyum da, nə qədər olar ya lojada oturan şeymi. Dedim, keçim qabaqda oturum da. Baxdım nə ki, o günü naushnikdə gətirməmişəm. Dedim, nə olası deyə, indi yatıb gedərəm də yol boyu. Bir də o nənəmin yanındakı arvad başladı nənəyinə indi söhbətlər eləməğa. O 80-ci illərin söhbətlərini başladılar bir-birinlə danışmağa. Sovetin söhbətləri oyan bu yan. Bir arva qayıdıb deməzmi ki, ha bu mən 3 ay əvvəl qızıma toy eləmişəm. Gəlsən ha bu toyun kasetinə baxa gedək. Dedim var ya lazımdır məyə amma toy. İndi qaraçı şoförə dedilər ki, ala bu kaseti qoy biz baxa gedəsiyik də. Taxtılar kaseti,
1 saat, 2 saat. Hocam ben başlayacağım tıncıkmağa axı. Avtobusun dağla keçə bilmərəm. Dalda üfunət yiyi vurur adaş. Ultra ben övşəyi saçan dayı var dalda. Ayağın iyindən dayanmaq olmur ha kişi. Dala keçə bilmərəm. Qabaqda da bunlar toya baxırlar. Nauşnik də yoxdur da. Tərs kimi nauşnik də yoxdur. Nauşnik olsa indi yana şivri baba. Şiv dağla gedirəm ha kişi nauşnik olanda. Yolda dağla gedirəm də. İndi yoxdur nağarım ya. Karoçi, bunlar toya baxırlar, nənəm də belə utanmadan soruşur, deyir ki, var ya, abı kimdir, abı sənin nəyik olur? O deyir, mənim eltim olur. Nənə, nə ağarırsa, nəyə sən soruşursan o arvadın qohumlarına, elə soruşur, var ya. O arvad qayıt bir abına baxdı, abı mənə dayımdır, deyir. Arvada baxsan, 90 yaşı var, dayısında yəqin 190 yaşı olar, kişi. Həbə şey mi olar, ya? Arvadın bütün qohum əqrəbasını zaten mən tanıdım, kişi, yolda. Hələ utanmadan arada mənə çevirib, əbləyə deyirlər ki, var ya, oğul var bir yer var ya, baksana abi kıza, abi kız subaydı, gelsen abin sana düzeldi, aksana var ya. Dedim ay brat, adaşa baksana ya. Ma lazımdım ya, o gösteren kıza baksam var ya, ölü görse diriler var ya. Dedim na, hele bir tane dayanan kızdı, ma lazımdım ya. Dedim, nene dedim abi, bir çatana kim var ya, yüreğim patladı Bakı'ya gelip çatana kimi. Düz avtobusun hemen işleri olmağına bakmayarak adaş. Yine de ben avtobus deyirəm. Eşk olsun kişi avtobusa. Avtobusun yerine işine vermir adaş. Bizim SMS nömrəmizde çok sayılı SMS'ler gelir. Ve ben istedim ki buradan onları seslendirim. Bir nöfer izleyicimiz yazıb ki. Özde ləhcəyle yazıb. Deyir ki. Eli Beylinin avtobusu neçidə çıxır? Zaktaldan Maga adlı bir izleyici deyir. Habı Hamlet müəllim var, o bir ara Eurovision səs vermədə adaşa baxsana ey deyən oğlan deyilmi a kişi? Özüdür ki var adaş, oradakı oğlan o Eurovision'da iştirak edən oğlan mənəm adaş. Zakatalıdan izleyicimiz yazıb deyirsən adaş, düzdür yazırlar, edirlər, mən də onları öpürəm, bağırma basıram, çox istəyirəm adaş, Zakatala ürəkdir. Var olsunlar, sağ olsunlar a kişi. Mən mövzu ilə bağlı SMS'ləri səsləndirmək istəyirəm, yazılıb ki burada Vita, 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 Aqua Vita öldük gülməkdən. Başqa bir SMS yazıb ki, indiyənə kimi Vitam görüb sənə də. Burada bir SMS var yazıb ki, yox qardaş, kim mane istəyidisin, avtobusdan savayı yalandır. Bəli görürsünüz, fikirlər müxtəlifdir, biri Vita deyir, başqa birisi avtobus deyir. Bu barədə danışmağa yenə biz Diləfruz müəllimi narahat eləyəcəyik. Diləfruz müəllim, başqa nə əlavə eləyə bilərsiniz bu barədə? Hansada nə aradı, qorumuyor. Cicek Hanzada. Ben danışıyorum. Düğün doğru ben ne bileyim. Neyse ben kütlehli müəllim yine sözümün üstünde duruyorum. Kişi kimi benim dediğim söz Vita. Yani avtobus zat mənliq doğul. Mən ömür boyu bindən sonra avtobusa minmərəm. Avtobus zat mənliq doğul. Mənim ki Vita. Tertemiz. Alo. Ne dede? Ne de? Bulara sizin avtobus vağzadan çıkmıyor mu? 6'da vağzadan çıkıyor, değil mi? Ha. 6'ya 10 dakika kalmış, ben vağzadayım. Oldu mu? Özde benim yer neçinci yerde orada madilen? Ha ha, yaxşı. Sen Allah, beni o Teymur kimi axır aparıb lojiyaya sokmayın. O yekalı avtobusda mənim yer olmuyor. Ömür boyu aparıb lojiyaya sokuyorsunuz 40'ıncı yer azada. Adam bulası kimi qabaqlardan yer olsunlar, yaxşı mı? Ben qaxa, axırda çatmak istemiyorum. Birinci ben çatmak istemiyorum vağzadan. O oldu, saat 6'ya kalmış bazında. Oldu, oldu. 10 manat da. Ha, ha, yaxşı, tamam. Vaaa! Çekildim adamı. Yavru oldu şehirden Vitan'ı tarifli. Neyse, daldala benim. Neyse, kışıltılı kimi geliyor sizin çerçeviniz. Neyse, elə bilin, mezarlı geliyor sizin çerçeviniz. Neyse, orayım abimden, orayı yaramam da. Neyse, əlavəviz var bu barədə? Aha. Bir daha var ya, sen fikir verdin Makşi. Bayaqdan Vitanı tərəflədi, tərəflədi, ən axırda avtobusdan zəng gəldi. Yeri yox da kişi, yeri yox deyə. Ha bu nə tema deyə. Mən də deyirəm bayaqdan danışır, Vita belə gəldi, Vita elə getdi. Gördün mən deyənə gəldi axırda. Bir dəqiqə gördüm, bana zəng gəldi, bir dəqiqə gördüm. Alo, nağar, nağar sanki. Nağar, məyə. Efirdəyəm, sonra zəng vurardın da adır. Qulaq ağır. Səhər 7'de gəlib götürəsən de evdən. 7'de o, narahat olmak git. Səndə Wi-Fi var da adar. O problem olmasın da. Nə qədər olar ey avtobusda, git.
Lojada yeri yazdırma. Sen can kabahtı, sen yanında yazdır. Ya öpürem, öpürem adam, öpürem sen. Abla bayağı Efrenzer'e geçmedi ki bu tema. Yok yok, narahat olmayın. Efre niye geçsin ki? Necə ki Dilafruz müəllimin kadrları Efre geçmeyip, sizinki de geçmez. Narahat olmayın. Ama ben eşittim. Ben eşittim siz kimden danışırsınız? Adaş, eşitti ne eşitti Mapruz? Adaş sen saçını kim düzeltti ya bu? Normal ne saçın var ya? Kimin yanına geldi sanki şimdi ben düzeltme. Hamlet Bey, siz söhbətdən kaçırsınız. Ama deyim de, benim saçımı 4 numaralı məktəbin yanında yerleşen Cavid usta. Güzeldir. Ha bu bizim Cavid değil mi ya? Normal ne düzeldir adaş, düz deysen. Fikir Bey ya bu saçlar birbirimize oxuşub. Sənin saçınla mənim saçım birbirimize... Mən nətə görməmişim ya orada sən? Olabilir, olabilir Hamlet Bey. Belə, programın sonunda onu qeyd eləmək istəyirəm ki, nəylə getdiyinizdən asılı olmayaraq, əsas odur ki, getdiyiniz ünvana sağ salamat gelib çatasınız. Bununla da programımız başa çatır. Bizim YouTube kanalımıza abunə olmağı unutmayın. Sağ olun, gələn görüşlərə dək.